Zaman, ömür defterini vereklemek zamanıdır. Dönebilsem layihasının bu defeki sayında. Bu ev çok doğmaydı, o köhne ev. Çünkü ben uşağılığım da keçi bu evde. Onlarla tamaşıya ve filmlere yön vermiş değerli rejissor ve senarist, Respublikamızın halk artisti Firudin Məhərrəmovun öten illerden bağlı hatireleri. Məni bu səhnədən bir 40 ildir bu saat ayırır ki, yəni 5-ci sinif şagirdi bu səhnədə biz necə məşq edirdik. Dərnəklərdən baş alıb Sumqayıt Dram Teatrının səhnəsində kök salan böyük yaradıcılıq. 35 ildir mən bu teatrda yəni fəaliyyət göstərirəm. Ömür payına yazılmış keşməkeşdi, acılı, şirinli illərin hikayəsi. Nənəm həmişə əlimdən tutardı mənim, bax belə kəndə evlərə gedərdi, qonaq gedərdi. Şənbə günü saat 19-da. Kazer'de. Allah bizi tiyatrosuz doymasın. Amin.